Cəlilabad rayonunda 1983-cü il təvəllüdlü Kazım bacısı Lətvəni qətlə yetirib. Kazım eyni həyətdə və evdə olmaqla ayrı-ayrı otaqlarda yaşadıkları, Cəlilabad rayonunun kəndində yerləşən atalarda məxsus olmuş evin həyətyanı torpaq sahəsinin bölgüsü ilə bağlı bacısı Lətfə ilə aralarında narazılıq olub. Kazım 15 noyabr 2022-ci ildə saat 11 radələrində yaşadıkları evdə şəxsi münasibətlər zəmininde aralarında növbəti dəfə baş vermiş mübahisə zamanı bacısına yad kişilərlə yaşadığı evə gətirməsini irad tutub. Lətfənin onu və ailə üzvlərinin nalayiq sözlərlə təhqir etməsi, əxlaqı zidd hərəkətlərini davam etdirəcəyini söyləməsi Kazımı daha da əsəbləşdirib. O, bacısını öldürmək qərarına gəlib. Əvvəlcə həyətdən götürdüyü ağac parçası ilə evin dəhlizində Lətfənin boynuna bir zərbə vurub. Daha sonra yaşadığı evin eyvanının məhəccərindən asılı olan pres ipini götürərək dəhlizdə yerə yıxılmış bacısının sinəsi üzərində oturub və iplə bacısının boynunu dolayıb. O, bacısını boğaraq öldürüb. İstintaq orqanı tərəfindən Kazımın barəsində Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Kazım ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, evlidir, himayəsində 4 az yaşlı uşağı var, ailəsiylə birlikdə Cəlilabad rayonunun kəndində atasına məxsus olmuş evdə yaşayıb. Lətifə mənim bacımdır. 2015-ci ildən etibarən bacım da bir az yaşlı uşağı ilə mənim yaşadığım evdə yaşayıb. Lətifə təxminən 2007-ci ildə adını bilmədiyim Biləsuvar rayon sakini ilə qeyri-rəsmi qaydada evlənib və bir müddət həmin şəxsin evində yaşayıb. Bir neçə aydan sonra qeyri-əxlaqi hərəkətlərinə görə Lətfəni qəbul etmədilər. Lətfə geri yaşadığımız kəndə qayıtdı. Sonra da o yenə öz hərəkətlərini davam etdirdi. Həmkəndlimiz Səid adlı şəxslə qeyri-rəsmi sevgi münasibətlərində oldu, deyə Kazım ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Lətifə təxminən bir ilə qədər ata evində qalıb. Daha sonra atam qeyri-əxlaqi hərəkətlərinə görə onu evdən qovdu. Lətifə bir müddət qardaşım Əliyarın evində yaşamağa başladı. Əliyarın evində yaşadığı müddətdə Səidlə nikahdan kənar bir uşağı doğuldu. Lətifə Əliyarın evində bir neçə il yaşadıktan sonra 2014-cü ildə onu evdən çıxardılar. Bizim yaşadığımız ata evinə gətirdilər. Atam da məcbur qalaraq Lətfənin uşağı ilə bizimlə birlikdə yaşamasına razılıq verdi. Lətfə bizimlə yaşamağa başlasa da demək olar ki onu danışdırmamışam. Yalnız nəsə olanda qısaca danışmışam, deyə təqsirləndirilən şəxs göstərib. Kazımın sözlərinə görə atası 2017-ci ildə vəfat etdikdən sonra Lətfə ilə münasibətləri pisləşib. Buna səbəb onun tez-tez evdən çıxaraq harasa getməsi, müxtəlif şəxslərlə görüşməsi olub. Həmçinin Lətifə məndən ata mülkünün, yəni həyətyanı torpaq sahəsinin yarısını tələb edirdi. 2019-cu ildə qardaşlarımın da köməkliyi ilə ata evinin həyətində Lətifə üçün ev tikməyə başlandı. Nikahdan kənar uşağının olmasına, qeyri-əxlaqi hərəkətlərinə görə Lətfənin bizimlə birlikdə ata mülkündə yaşamasını istəmədim. Bununla bağlı Lətfə və qardaşlarımla aramızda dəfələrlə mübahisələrimiz oldu. Atam sağlığında yaşadığımız evi və həyəti böyük qardaşım Vəlinin oğlu Ədilə vəsiyyət etdiyindən məcbur qalaraq Lətfənin orada ev tikməsiylə razılaşdım. Kazım qeyd edib ki, birgə yaşadıkları müddətdə məişət və təsərrüfat işləri ilə bağlı Lətfəni həm onunla, həm də arvadı ilə tez-tez mübahisələri olub. Tez-tez kənd ərazisində Lətfənin əxlaqsız hərəkətlər etməsi barədə söz-söhbətlər eşitmişəm. Bu səbəbdən Lətfəyə qarşı qəzəbli olmuşam. O ata evində, evin girişində soldakı və giriş qapısı ilə üzbəüz otaqda uşağı ilə birlikdə yaşayırdı.
Evin girişiyle üzbəüz kapını da bağlandı və həmin kapıdan istifadə etmədi. Otağa giriş başqa yerdən oldu. Özüm də ailəmlə birlikdə evin girişindən sağdakı otaqlarda qalmışıq. Lətifə və uşağı bizim qaldığımız otaqlara mətbəxə gəlməyib. Həmsinin biz də Lətifə gilin qaldığı otağa getməmişik, deyə Kazım ifadəsində əlavə edib. Təqsirləndirilən şəxs deyib ki, 15 noyabr 2022-ci ildə gecə saatlarında ayaq yoluna gedərkən Lətifə üçün tikilən evə tərəfdən işıq gəldiyini görüb. Orada Lətifənin əlində fənər olan bir nəfər kişi ilə tikilməkdə olan evə girdiklərini gördüm. Lətifəni oradan kiminləsə görüşməsindən şübhələnsəm də ora getsəm özümü saxlaya bilməyib hadisə törədəcəyimdən ehtiyatlandım. Buna görə də getmədim. Həmin gün saat 2 radələrində mətbəxin pəncərəsindən Lətifənin evin arxasından gələrək otağa daxil olduğunu gördüm. Kazımın sözlərinə görə həmin gün saat 10 radələrində həyətdə odun doğrayarkən Lətifəni görüb. Axşam onun həyətimizdə kiminləsə görüşməsindən qəzəbli olduğum üçün özümü saxlaya bilmədim. Niyə belə hərəkətlər etdiyini, evə yad kişi gətirdiyini, bizi kətdə biabır etdiyini bildirdim. Lətifə isə əcəb edirəm, öz həyatımdır, özüm bilərəm cavabını verdi. Lətifənin bu danışığından daha da qəzəbləndim və həmin anda onu öldürməyi qərara aldım. Doğradığım odun parçalarından birini götürərək eyvana getdim. Lətifə evin girişində dayanaraq onun həyətinə heç kimin qarışa bilməyəcəyi məzmunda danışmağa davam etdi. Mənim və ailə üzvlərimin ünvanına nalayiq söyüşlər söydü. Evin girişinin qapısında içəri daxil olan kimi əlimdəki ağac parçası ilə Lətifənin boyun nahiyəsinə zərbə vurdum. Zərbənin təsirindən Lətifə arxası üstə yerə yıxıldı. Təqsirləndirilən şəxs qeyd edib ki, daha sonra yerə yıxılmış yarı huşsuz halda olan Lətifəni sinəsi üzərində oturub və əli ilə onu boğmağa başlayıb. Lakin Lətifə mənə müqavimət göstərirdi, əlimdən çıxmağa çalışırdı. Məni kənara itələməyə çalışarkən üzümü cırmaqladı və sifətimin sağ nahiyəsi sıyrıldı. Lətifənin əlim ilə boğub öldürə bilmədiyim üçün evin eyvanından məhəccərdən pres ipi ilə asıldığını gördüm. İpi götürüb yenidən yarı huşsuz vəziyyətdə uzanmış Lətifənin sinəsinin üzərində oturdum. Pres ipini onun boynuna dolayaraq boğmağa davam etdim. Təxminən 2-3 dəqiqə sonra Lətifənin hərəkət etmədiyini, artıq öldüyünü bildim. Həmin vaxt arvadım eyvana qalxdı. Mənim Lətifənin üzərində oturub onu boğduğumu gördü. Arvadım bizə tərəf gəldi və məni kənara itələdi. Lətifəni əlindən tutaraq yuxarı qaldırmaq istədi. Sonra Lətifənin artıq öldüyünü dedim. Arvadım məndən nə baş verdiyini soruşdu. Lətifə mənə nalayiq söyüşlər söylədiyi dediyi üçün və etdiyi hərəkətlərə görə dözə bilməyərək onu boğub öldürdüyümü bildirdim, deyə Kazım ifadəsində qeyd edib. Kazım deyib ki, daha sonra arvadına daha hadisə yerindən getməyi, bu barədə heç kimə, heç nə deməməyi tapşırıb. Arvadım Lətifəni öldürdüyüm üçün məni həbs edəcəklərini dedi. Mən isə meyidi gizlədəcəyimi söylədim. Bir daha bu barədə heç kimə heç nə deməli olduğunu söylədim. Sonra arvadıma kartof sahələrində işləmək üçün fəhlə tapmağı tapşırdım. O eyvandan düşərək fəhlə axtarmağa getdi. Mən isə evdən ədyal götürərək meyidi ədyala püçdüm. Meyidi ədyala püçdükərkən onun üzərində markasını bilmədiyim mobil telefon yerə düşdü. Telefonu götürərək cibimə qoydum. Sonra meyidi kimsənin görməməsi üçün həyət darvazasının yanındakı cücə damına apardım. Lətifənin telefonunu söndürərək yenidən cibimə qoydum. Təqsirləndirilən şəxs bildirib ki, daha sonra həyətdə saxladığı özünə məxsus VAZ-21011 markalı avtomobili cüzə damının qarşısına sürüb. Lətifənin meydini adiyala püçülü halda avtomobilin bagajına qoydum. Cinayəti gizlətmək üçün meydi kartof əkdiyim torpaq sahəsinin yaxınlığına apararaq orada bastırmağı, həmçinin hadisə vaxtı özümün və Lətifənin əynində olan paltarları yandırmağı qərara aldım.
Bir qədər sonra arvadım qayıdaraq gəldi. Kartof çıxarmaq üçün fəhlə danışdığını dedi. Arvadım lətfəni öldürməyimdən söz salmaq istəsə də ona bu mövzunu bir daha açmamasını dedim. Bir qədər sonra avtomobillə kartof əkdiyim yerin yaxınlığında çöllük əraziyə getdim. Maşını yolun kənarında saxladım. Lətfənin cibimdə olan mobil telefonunun üzərindəki iki sim kartını çıxartdım və sonra sim kartları və telefonu yolun kənarındakı kanala atdım. Avtomobili çöllüyə sürdüm. Çökək yeri tapdım və lətfənin meydini avtomobilin bagajından götürdüm. Qamışlıq ərazidə meydi gizlətdim. Gündüz vaxtı meydi bastırmaq üçün qazıntı işləri apardığım halda kiminsə görə biləcəyini düşündüm. Meydi qamışlıqda gizlədib, qaranlıq düşdükdən sonra bastırmağı qərara aldım. Kazım deyib ki, daha sonra avtomobillə yaşadığı evə qayıdıb. Saat 15 radələrində arvadımla birlikdə qonşu kətdə yaşayan əmsigilə yas mərasiminə getdik. Evə gəldikdən sonra arvadımdan xəbərsiz özüm üçün təmiz paltar götürüb avtomobilə qoydum ki, lətfənin meydini bastırdıqdan sonra hər hansı iz qalmaması üçün paltarlarımı dəyişim. Özümlə lətfənin əynində olan paltarları isə yandırmaq qərarına gəldim. Saat 18 radələrində qaranlıq düşdükdən sonra avtomobilimlə əvvəlcə meydi bastırmaq üçün bel götürmək məqsədi ilə kartof sahəsinə getdim. Oradan iki bel götürüb lətfənin meydini gizlətdiyim yerə getdim. Ətrafda heç kim görmədiyini əmin olduqdan sonra meydi bastırmaq üçün yeri qazdım. Meydi püklü adyalı açaraq onun əynindəki üst paltarlarını çıxardım. Daha sonra meydi alt paltarlarında qazdığım yerə atdım. Üzərini torpaqladım. Sonra öz paltarlarımı dəyişdim. Əynimdə olan göy rəngli cins şalvar, qara rəngli ayaqqabı və göy rəngli uzunqol köynəyi, habelə lətvərin həmin gün əynində olmuş qara rəngli şalvar, ağ rəngli köynəyi selofan torbaya qoydum. Qazıntı zamanı istifadə etdiyim belləri, meydi püktüyüm ədyalı və paltarları yığdığım selofan pəkidi avtomobilimə qoydum. Cəllabat şəhəri Krovka adlanan yer istiqamətində kartof sahəmin yaxınlığına getdim. Kanalizasiya sularının axıdıldığını arxın yanında avtomobili saxladım. Meydi torpağa bastırarkən istifadə etdiyim belləri mişarla kəsərək bir neçə hissəyə böldüm və arxa atdım. Sonra avtomobili bir qədər irəli sürdüm. Arxın kənarında maşını saxladım. İçərisində su olmayan arxda lətfənin və özümün paltarlarımı, meydi püktüyüm ədyalı, lətfəni boğduğum pres ipi üzərinə bezin tökərək yandırdım. Təqsirləndirilən şəxs bildirir ki, bütün bunlardan sonra avtomobilinə əyləşib və evinə qayıdıb. Arvadım məndən lətfənin meydini hara apardığımı soruşdu. Mən də meydi çöllük ərazidə bastırdığımı bildirdim və başqa məlumat vermədim. Bacımı öldürməyimin arvadımdan başqa heç kim bilməyib, görməyib və məlumatı olmayıb. Əvvəllər yaşadığım evin həyətyanı tində kanalizasiya yeri düzəltmək üçün lətfə ilə aramızda mübahisə olub. Buna görə o Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək məndən və arvadımdan şikayət edib. Lətfə mübahisə vaxtı bizim ata evində qalmağımızı istəmədiyini, evdən çıxmağımızı bildirib. Mən isə əksinə, onun ata yurdunda yaşamağa layiq olmadığını, əxlaqsız hərəkətləri ilə nəslin adını batırdığı üçün onun ata yurdundan çıxmalı olduğunu demişəm. Əvvəlcədən lətfəni öldürmək fikrim olmasa da, hadisə günü lətfənin dediyi nalayiq sözlərə görə qəzəbləndim, onu iplə boğaraq öldürdüm. Lətfəni tək öldürmüşəm. Bu işdə mənə heç kim, o cümlədən arvadım və qaynım kömək etməyib, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Kazım qeyd edib ki, bu qətil hadisəsindən bir neçə gün sonra bacısı Lətfənin evdən çıxaraq getməsi ilə bağlı qardaşı rayon polis şöbəsinə ərizə yerib. Bu səbəbdən biz polis şöbəsinə çağırılaraq dindirildik. Noyabrın 20-sində törətdiyim cinayət hadisəsini tam etiraf etdim. Sonra Lətfənin meydini bastırıldığı yeri istintaq orqanına göstərdim. Bacımı əxlaqsızlıqla məşğul olduğu üçün öldürmüşəm. Əməlimdən peşman deyiləm, deyə
deyə Kazım ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Kazım 12 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəzaçəkmə müəssisində çəkməsi müəyyən edilib.